Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 19 sentyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Yeni həftədir, yeni həftənin ilk günüdür. Qoy həftəmiz düşərlı olsun, ağrılı-acılı xəbərləri eşitməyək. Ancaq qürur verən hadisələr eşidək. Bu həftənin ə, sıxıntıları bizdən uzaq olsun, dərdi, bəlası bizdən uzaq olsun. Mərhəbancılıq yaransın inşallah buy həyatımız, Azərbaycan olaraq, vətən olaraq yaxşı xəbərlərlə, belə deyim ki, bizi müşayiət etəsin. Həftə ərzində ümumiyyətlə həftən in ümumi mənzərəsi haqqında məlumatlar Cəbhə TV kanalında, YouTube kanalında, həftəlik proqnozların önündə dediyimə görə yəqin ki, oradan izləyənlər baxıb hər həftə bazar günü səhər saat 11-də artıq yerləşdirilir kanala həm həftənin proqnozu, həm də həftənin ümumi iqtisadi, siyasi, sosial mənzərəsini deməyə çalışıram. Orda bu həftənin bizə verə biləcəyi hadisələrdən danışmışam, həm də bürclər yerini dəyişir. Günəş qız bürcünü tərk edib yanırım içində tərəzi bürcünə daxil olacaq. Bunun bizə insanlara, səhhətimizə, yax da ictimai-siyasi sferada baş verən hadisələrə təsir mexanizmini orada çalışmışam, danışan və 23-də də yəqin ki öz kanalımızda o barədə danışacaq. Yəni göy mən bir bəndə olaraq, bir vətəndaş olaraq, insan olaraq ancaq həftənin uğurlu olmasını xətdən, baladan uzaq olmağınızı arzuluyuram. Və keçək proqnozlara görə həftənə 2-ci günündə bizləri nə gözləyir? Qoç bürcü. Hər şey çıxardığınız qərarlardan asılıdır. Bəd xasiyyətli E, əbətlislatlı, nə bilim, o, nankor şəxslərin atmacalarına vaxt itirməkdənsə, möhtəvər adamlarla, işiqlı adamlarla işbirliyi yaratmaq, söhbət eləmək daha yaxşı olar. Unutmayın ki, hal-hazırda karyeramızın yüksəliş şərəfətinin ərafəsindəsiniz, çalışın, büdrəmiyəsiniz. Buğa bürcü. E, İstiyi istəməmənizdən aslı olmayaraq bu təqvimdə işgüzarlığınız artacaq. Bu baxımdan iş prinsipinizdə bir çox yeniliklər nəzərə çarparaq. Cəhd göstərsəniz, maddi cəhətdən də irəlləyiş əldə edə bilərsiniz. Əkizlər bürcü. Sentyabrın bu ərəfəsinə böyük ümidlər bəslədiyiniz bəllidir, amma bu ümidlərə qovuşmaq üçün cəhdlər də etməlisiniz özünüzə alıdə olmaqdansa, bədbin məsələlər barədə vaxtınızı itirməkdən sizə müştəri işlərinə daha çox yer ayırın, yeniliklərə canatın. E, o belə deyim, bədbin keçmişə qapanmaqdansa, xoş e, gələcəyə köklənin. Ruhdan düşmək qətiyan olmaz. Xərçəng bürcü. Adətən sentyabrun bu təqvimi sizin üçün həmişə böyük əhəmiyyət kəsb edir. Bu səbəbdən də qarşınıza çıxan hər bir şansdan yararlanmalısınız və əmin olun ki bu şanslar bu gün qarşınıza çıxacaq. Sirlərinizi də, məyan böyük planlarınızı da heç də hər kəsə açmayın, çünki bu sizin öz əleyhinizə işləyə bilər, yəni zərərli ola bilər. Şir bürcü. Yeni həftənin təsiratlarını, payız əhval-ruhiyyəsini bir kənara qoyun. Çünki qarşınızda duran çoxsaylı vəzifələrin öhdəsindən gəlməyiniz lazımdır. Hətta deyərdim ki, vacibdir. E, çünki o çoxsaylı vəzifələr e, sizin gələcək həyatınızı, gələcək karyeranızı təşkil edə bilər. Bu gün oturaq işlərdən uzaq olmaq da məsləhət görülür. Yəni daha çox səyyar fəaliyyət sizə uğur gətirə bilər. Təbii işinizdə məhsul olaraq. Qız bürcü Aləkü sentyabrın bu bu sentyabrın mövcudluğu sizə xoş ovqat bəxş etməkdə. Həm də birisi də hazırda sizin bürc, elə sentyabr demək olar ki, 23-ünə qədər sizin bürcdür. Həmdan şanslı amdan güclü, amdan enerjilisiniz. Eee o xoş ovqat da təbii ki başqa cür də ola bilməz. Deməli günorta, günortaya qədər təxminən birin yarısına qədər bir qədər diqqətli olun ki, birin yarısından sonraki müddətdə qarşımıza çıxan o şanslardan, xüsusən də işlə ilə bağlı sövdələşmə, anlaşma bu istiqamətdə enerjiniz yetsin. E, çünki insan əsəbi situasiyaya tuş gələndə, mübahisə edəndə enerji dağılır və bəzən görsən ki, bir addımlıq qalmış bir işi e, əlindən buraxırsan. Tərəzi bürcü fəaliyyətinizdə müəyyən passivlik müşahidə oluna bilər. Odur ki, gücünüz satım yəni işlərdən e, yapışmamalısınız. Nahardan sonra yaxın ünvanda yaşayan yaxınlarınıza baş çəkin. Bu evdə ola bilər, kimisə iş yerdə ola bilər, tutaq ki, məktəbdə ola bilər. Yəni bax belə bir e, mənzərə var sizin üçün. Əqrəb bürcü. Məsləhətsiz hansısa addımı atmayın. Unutmayın ki, indi həyatınızın ən keçməkeçli dövrünü yaşamaqdasınız. Özünüzü itirməyin. Günün ikinci yarısında da maraqlı hadisələrə tuş gələcəksiniz. E, yəni xeyirli hadisələrə. Məsləhət də ona görə lazımdır ki, bəzən insan hər e, hansı bir vəziyyətdə, hər hansı bir təqdimdə özünün analitik qabiliyyəti yetmir hər hansı bir hədəfə çatmağa. Ona görə belə məqamlarda məsləhətləşin. Amma bəzən görsüz elə proqnozları, dinəmiş kimi məsləhətinə qulaq asmayın. Çünki həmin gün hər e, hansı bircü deyəndə onun artıq təhlili insanı tanıması, addım atması, hətta diplomatik qabiliyyəti görsən daha e, mötəbər olur, daha məntikli olur. Ona görə deyirik ki, elə öz fikirlinə get, uğur qazanacaqsan. Oxatan bürcü, təxminən saat 12-yə qədər müəyyən gərgin situasiyalarla rastlaşa bilərsiniz. Yəni belə bir hal gözlənir. Xüsusən də işləyirsinizsə həmkarlarınızla, müdiriyyətlə təmkinli davranmağınız vacibdir 12-dən orbiya 12 qədər bu mərhələni keçə bilsəz, yəni astrolojiya ndə məramı, mahiyyəti məqsəd odur ki, sizə əvvəlcədən uğursuz zaman kəsimləri desin və siz də bundan xəbərdar olub daha tədbirli olasınız. Yəni 12-yə qədər bunları ötürsəz, sonrakı e, zaman kəsmi xeyrinizi işləyəcək, yəni ovqatınız xoş olacaq. Oğlaq bürcü. Daxili narahatçılığınız tədricən süngməyə başlayacaq yüzləşdiyiniz proseslər sevincinizə səbəb olacaq. Ulduzlar tövsiyə edir ki, ağıllı adamların məsləhətlərini qətiyən qulaq ardına vurmayasınız, çünki onların sizə verdiyi məsləhət hazırki vəziyyətlər, daha çətkəndiyiniz çətinliklər müstəvisində sizə əməli başlığı yardımçı ola bilər. Su tökən bürcü. İş və fəaliyyətlə bağlı olduqca düşərlə bir vaxt kəsiyi idi odur ki, əsas diqqətinizi bu istiqamətə yönəltməlisiniz. Münasibətlərdə isə bir qədər ehtiyatlı olun. E, yəni burada daha çox sizin səhviniz ola bilər. Yəni bir var sizə qarşı kimlərsa ola bilər, amma burada sizin ola bilər aqressiyanız ola bilər. İkimizə qəlbinə dəymək kimi hallar ola bilər. Yəni nə sə olsa, münasibətlər sistemində sizdən doğacaq. Bunu qətiyyətlə yadınızda saxlayın. Böyük dəyişikliklər rastlandığınızı da astroloji mənzərə göstərməkdədir. Balıqlar bürcü. Qarşılıqlı münasibətlərdə yaranan anlaşılmazlıqları bir kənara qoyub aktiv fəaliyyətə başlayın. Elə bu həftən 2 gündə yəni o gərginliyə uyğun, daha çox yaxşı fəaliyyətə adaptasiya olun. Yəni anlaşılmazlıqları kənara qoyun. Ki bu niyə oldu, o niyə belə dedi, o niyə belə baxdı, bu kimi belə qeybət fason söhbətlər. Hər hansı mübahisə və konflikt yalnız zərərinizə ola bilər. Bu gün əgər o dediklərimiz nöqtəsindən gəlsəz, günün xeyrini görəcəksiniz. Əgər vacib olmasa, uzaq səfərləri də təxirə salmağınız yaxşı olar. Mənnə də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.